Bugündən əhalinin ilk qrupunun Zəngilanın ağalı kəndinə köçürülməsinə başlanılır. Proses 4 mərhələdə həyata keçiriləcək. Birinci mərhələdə 40-dan çox ailə ağalıda yeni həyata qucaq açır. Onların arasında orta yaşlı sakinlər üstünlük təşkil edir. Vətəndaşların məşğulluq, sosial təhsil, tibbi məsələlər müvafiq qurumlar tərəfindən təmin olunacaq. Hazırda bizimlə canlı bağlantıda ITV Xəbərin əməkdaşı Fidan Şakir qızıdır. Axşamınız xeyir Fidan, sizi eşidirik. Hər vaxtınız xeyir olsun Ceyhun, sizi Ağalı kəndindən salamlayırıq. Təxminən yarım saat öncə sakinlər Ağalı kəndinə ayaq bastı və birazdan elə evlərinin qapısını açacaq, məskunlaşma başlayacaq. Qeyd edim ki, 44 günlük vətən müharibəsində qazanılan şanlı qələbədən sonra işğaldan azad edilmiş ərazilərimizdə ilk məskunlaşmadır bu. Yəni, tarixi anlara şahidlik edirik. Bu arada indi hər kəsin ağlında bir sual var. Bəs bu insanlar məskunlaşdı. Onların məşğulluq işi necə olacaq? Sualımızı Prezidentin Zəngilan rayonu üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev cavablandıracaq. Vahid bəy, ilk məskunlaşma baş tutur hazırda, tarixi anlar yaşayırıq. Bəs insanlar məskunlaşdığı zaman hansı iş yerləri açıqdır, iş yerləri ilə təmin olunacaqlar mı? İlk öncə mən bunu vurğulamaq istəyərdim ki, həqiqətən bu çox tarixi bir hadisədir. Qarabağın böyük qayıdışın ilk köçürülməsi məhz Zəngilan rayonunun Ağalı kəndində həyata keçirilir və biz bunun şahidi oluruq. Və əlbəttə ki, bütün bu bərpa quruculuq işləri apardıqda biz məşğulluğu da nəzərdə alırdıq və köçən zaman artıq məşğulluq barədə kifayət qədər böyük işlər də görülmüşdür. Zəngilan rayonunun özündə kifayət qədər çox işlər davam etdirilir. Bildiyiniz qədər avtomobil yolu tikilir, dəmir yolu tikilməkdədir, hava limanı deməli birazdan bir neçə ay bundan sonra tikilməsi qutaracaqdır. Ağalı kəndin özündə də kifayət qədər çox qurumlar, dövlət qurumlar var ki, həmin qurumlarda da iş yerləri mövcuddur. Həmin bu bərpa quruculuq işlərin həyata keçirilməsində də əlbəttə ki, işçilər tələb olunur və həmin bu işçilər də bizim Ağalı kəndin sakinlərində ola bilərlər. Kənd təsərrüfat tərəfdən kifayət qədər çox investisiyalar qoyulub. Bildiyiniz qədər böyük aqroparklar artıq burada fəaliyyət göstərir. Əlbəttə ki, onlara da kifayət qədər çox işçi lazımdır. Vakant yerlər hal-hazırda mövcuddur. Ona görə mən burada məşğulluqla bağlı heç bir deməli, problem yoxdur və olmayacaq inşallah. Çox təşəkkür edirik Vahid bəy. Qeyd edim ki, sualımızı cavablandıran Prezidentin Zəngilan rayonu üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev idi. Bizdən hələlik bu qədər. Növbəti buraxılışlarımızda məskunlaşma ilə bağlı maraqlı geniş reportajımız olacaq. Hələlik isə bu qədər. Ceyhun, buyurun, söz sizdədir. Təşəkkür edirik. Fidan, qeyd edək ki, bizimlə birbaşa bağlantıda Zəngilanın Ağalı kəndindən TV xəbərinin əməkdaşı Fidan Şakir qızı idi.